Ermənistanın Müdafiə Naziri Davud Tanoyan İranın bu ölkədəki səfri Abbas Badakşan Zauri ilə görüşüb. Axaraz erməni mediasına istinadən xəbər verir ki, görüşdə İranın Ermənistandakı səfirliyinin hərbi ateşesi Polkovnik Mehdi Vecdan da iştirak edib. Tanoyan səfirə Ermənistan-Azərbaycan sərhədindəki vəziyyət və təmas xəttindən danışıb. Erməni nazir səfirə Türkiyə-Azərbaycan birgə hərbi təlimlərindən narahatlığını ifadə edib. Görüşdə Ermənistan-İran əməkdaşlığının perspektivləri, regional təhlükəsizlik və beynəlxalq inkişaf məsələləri də müzakirə olunub. Qeyd edək ki, Türkiyə-Azərbaycan ordularının hərbi təlimi bugün başlayıb. İran səfiri ilə Ermənistan Xarici İşlər Nazirliyi rəhbərinin deyil, Müdafiə Nazirinin görüşməsi, üstəlik bu görüşdə İranın hərbi ateşəsinin iştirakı diqqətdən yayınmayıb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.